Salam hörmətli müəllimlər, bir də salamlayıram hamınızı, izləyicilərim hamısını salamlayıram. Deməli, bugünkü dərsimiz olacaq termodinamika bölməsindən demişdik, danışacağıq. Axırıncı dərsimiz MKN idi. Termodinamika bölməsini danışacağıq. Sonra başdan başlayıb həftə ərzində testlərimizin təhlilini vermiş olacağıq. Ondan sonra birinci sənə testlərini tam şəkildə mövzularını qurtaranca testlərini tam bitirəcəyik. Yəni çətin testlər, yalnız testləri izahını verəcəm onda. Deməli, bu günlərin başlayırıq termodinamikanın qanunlarından, termodinamika bölməsindən başlamış oluruq. Ümumiyyətlə, termodinamikada biz daha çox nəyə üstünlük vermiş olacağıq? Termodinamika sistemindən biz danışırıqsa, burada ən çox biz danışacağıq ideal qaz modelindən, daxili enerjinin dəyişilmə üsullarından danışacağıq. Buradan salam yazan müəllimlərin hər birini salamlayıram. Deməli, bax, fikir verin. Burada nəyə diqqət eləmiş olacağıq? Biz ən çox, biz qeyd elədik ki, təbiətdə olan qaz qanunlarından danışanda ideal qazdan danışdıq və MKN molekulyar kinetik nəzəriyyənin əsas müddəalarını izah elədik, izoprosesləri izah eləmiş olduq və indi hal-hazırda izah eləyəcəyik ki, termodinamikanın qanunlarında. Termodinamikada ümumiyyətlə biz yenə də ideal və real qazlar sisteminə görə bölmüş olsaq, termodinamikada ideal qazlar sistemində biz ümumiyyətlə bilirdik ki, daxili enerji zərərcikləri potensial enerjilərinin cəmidir ki, ümumiyyətlə zərərciklərin bu daxili enerjisi adlandırılmış oldu. İstəyib bu maddələrin hamısı üçün aiddir, yəni bu. Və biz buradan istifadə edərək daxili enerjinin dəyişməsi məhz ideal qaz qanunlarında yalnız temperaturdan asılı olaraq dəyişir. Amma real qaz qanunlarında daxili enerjinin dəyişməsi həm temperaturdan, həm də həcmdən asılıdır. Niyə görə real qaz qanunlarında bu daxili enerji həm temperaturdan və həcmdən niyə asılıdır və yaxşı? Çünki temperaturun daxili enerjinin həcmdən asılılığı, yəni onun potensial enerjinin əyrisinin asılılığına əsasəndir. İnşallah bunu real qazlar bölməsinə gələn dərs doymamışlıqları izah eləyəndə həftənin yəqin ki, qismət olsun, daha söz vermirəm, amma birinci gün inşallah izahını verəndə orada göstərmiş olacağıq lap geniş. Amma indi hal-hazırda biz izah veririk ki, termodinamik qanunlar sisteminin birinci qanun, yəni ümumiyyətlə ideal qaz modelində termodinamikada bölməsinin ideal qaz qanunundan danışırıq. İdeal qazlarda necə baş verir? İdeal qazlarda Mendeleyev-Klaperon tənliyinə görə biz alırıq ki, daxili enerji U bərabərdir, almış oluruq ki, bizim U'muz bərabərdir. U bərabərdir 2-də 3 PV-yə. Deməli, 2-də 3 PV hasilinə bərabərdir daxili enerjimiz və biz daxili enerjinin dəyişməsindən danışırıqsa, daxili enerjini hansı üsullarla dəyişdirə bilərik? Gəlin, bunu özümüz sadə şəkildə aydınlaşdıraq. Misal üçün, yəni daxili enerjinin dəyişilməsi üçün hökmən 2 üsul lazımdır. Çünki yalnız temperaturdan asılıdır demişdik. Daxili enerjini biz dəyişməyimiz üçün biz ya orada iş görməliyik və yaxud da həmin hissəyə biz istilik miqdarı verməliyik. Biz ümumiyyətlə bilirdik ki, işdən danışıqsa, işin ifadəsi yadınızdadsa P delta V idi və yaxud da ki, biz Q bərabərdir Cm yenə də delta T idi. Cm delta T idi. Deməli, hər ikisində biz baxırıq ki, daxili enerjinin dəyişmə üsuluna baxmış olsaq, PV yadınızdadsa bərabərdir Klaperon tənlinə görə PV bərabərdir νRT ifadəsinə. νR sildim, yəni PV hasilinin dəyişməsi temperaturun məhz dəyişilməsindən asılı olmuş olurdu. Deməli, buradan biz nəticə çıxartmış olduq ki, daxili enerjinin dəyişilməsi üçün biz orada iş görməliyik. Və sonra keçdik ki, Q bərabərdir Cm delta T-yə və delta T-nin özündə də delta T bərabərdir T2 minus T1 olduğundan, əgər sistemə verilən istilik, yəni temperatur, son temperatur, başlanğıc temperaturdan çox olmuş olursa, bu zaman biz bilirik ki, Q böyükdür, sıfırdır. Cisim hələ istilik miqdarını almış olur və yaxud da ki, T2 kiçikdir, T1 olduğunda Q başlayır kiçikdir, sıfır olmağa. Q kiçikdir, sıfır olmağa cisim artıq istilik miqdarını verir. Yenə daxili enerjinin dəyişilməsi məhz temperaturdan asılı olmuş oldu. Deməli, biz aldıq ki, daxili enerjinin dəyişilməsi birbaşa yox, dolayısıyla yolla da varsa temperaturun dəyişməsi ilə baş vermiş olurdu. Və biz bundan istifadə termodinamikanın onda birinci qanunu, yəni termodinamikanın birinci qanunu bu şəkildə verə bilərik ki, delta U bərabərdir A üstə gələk Q ifadəsini vermiş olarıq. Deməli, onda yazırıq ki, termodinamikada daxili enerjinin dəyişməsi A üstə gələk nəyə bərabərdir? Q-ya bərabərdir. A sistemin, yəni qazın üzərində gördüyü işdir. Ümumiyyətlə, sistem qazın üzərində iş görmüş olursa, bu A-ya bərabərdir. Əgər
Qaz özü sistem üzərində iş görmüş olursa, bunda A-ə bərabərdir. Bu bərabərdir. Mən onda yazılır ki, A-ə bərabərdir. Mənfi A ifadəsini yazmış olsaq, onda termodinamikanın birinci qanunu üçün olaraq ki, Q bərabərdir. Delta U üstə gəlinsin A-ə. Və onda belə bir sistem yaranmış olur ki, deməli, biz cismə bir dəfə daxili enerjinin dəyişilməsinə, onun bir hissəsi işin görülməsinə, onun bir hissəsi verilən isti miqdarına, yəni alınan və verilən isti miqdarı sistemi üçün olmalıdır. Yəni, daxili enerjinin dəyişməsi iki hissəyə ayrılmalı idi. Ya iş görülməsindən, ya da ki, isti miqdarının verilməsindən. Onda belə çıxır ki, biz sistemə bir dəfə isti miqdarı verməklə həmin sistemdə artıq həm daxili enerjinin dəyişilməsi, həm də işin görülməsinə sərf olunmalıdır. Bu da birinci növ işləyən mühərriklər sistemini verməlidir əslində bizə. Biz də bilirik ki, birinci növ işləyən mühərriklər, daimi işləyən mühərriklər sistemimiz onsuz da yoxdur. Yəni, ona yaxınlaşmaq var, amma yoxdur. Ona görə biz buradan istifadə bunu izoproseslər sisteminə indi bir-bir araşdıracağıq. Misal üçün, birinci izoprosesimizə tətbiq edirik ki, termodinamikanın birinci qanununu misal üçün tətbiq eləyək izotermik prosesə. Termodinamikanın birinci qanunu izotermik prosesə tətbiqində biz həmin ifadəmizi yazıb burada göstərə bilərik ki, biz yazdıq ki, deməli, delta U bərabərdir, Q üstə gəlinsin A-ə. Q üstə gələk A-ə yazdıq. Və birinci izoprosesimizə tətbiq elədik. Birinci izoprosesimiz izotermik izoproses adlandırılmış oldu. İzotermik prosesdə biz bilirdik ki, yadınızdadsa temperaturumuz nə idi? Konstant idi. Temperatur sabitdir. Əgər temperatur sabitsə, U da bərabərdir U0, o da bərabərdir konstantdır. Və onda daxili enerjinin dəyişməsi də nəyə bərabərdir? Sıfıra bərabərdir. Daxili enerjinin dəyişməsi də sıfıra bərabərdir. Və həmçinin biz yazmışdıq Q bərabərdir. Delta U üstə gələk A yazmışdıq. İndi fikir verin burada. Əgər delta U sıfıra bərabər götürülmüş, delta U verilən sistem, delta U bunu səhv yazmışıq. Q bərabər delta U üstə gələk A-ə, yəni. Bu şəkildə yazmış olduq. Onda delta U bərabərdir. Aldıq ki, sıfıra daxili enerjinin dəyişməsi sıfıra bərabər götürülmüş olarsa, onda termodinamikanın birinci qanunu üçün Q bərabərdir mənfi A, yəni verilən isti miqdarıyla qazın üzərində görülən əks işarə ilə və yaxud da ki, buradan ala bilərdik ki, Q bərabərdir A' olmuş olur. Deməli, verilən isti miqdarı birbaşa işin görülməsinə sərf olunmuş oldu. Bu, termodinamikanın birinci qanunu izotermik prosesə tətbiqini verdi. Sonra keçirik termodinamikanın birinci qanununun izoxar prosesə tətbiqindən danışaq. İkinci, yəni izoxar prosesə tətbiqindən danışaq. İzoxar prosesə tətbiqində burada nəyə diqqət eləmiş oluruq? Burada xüsusilə verilmiş olur ki, baxırıq ki, cismin həcmi izoxar prosesdə. Xar o söz bilirik, tutumunu götürmüşdük, demişdik bunu. V bərabərdir konstant. Cismin həcmi sabitdir. Yəni, həcm sabitsə, onda həcmin dəyişməsi delta V bərabərdir 0 olduğundan, onda A da bərabərdir P delta V olduğundan, o da bərabərdir nəyə? 0-a. Deməli, işin görülməsi də 0-a bərabər oldu. Onda verilən istilik miqdarı, biz buradan aldıq işin görülməsi 0-dırsa, verilən istilik miqdarı tamamilə sərf olundu daxili enerjinin dəyişməsinə və yaxud da ki, Q bərabər, buradan A 0 olduğundan, onda bizim A''imiz də bərabərdir, nə olmuş oldu? 0 ifadəsini də buradan yazdıq. A' də bərabərdir, 0 olmuş oldu. Verilən istilik miqdarı tamamilə sərf olunub daxili enerjinin dəyişməsinə. Və sonra keçirik üçüncü daha çox diqqət elədiyimiz bir məsələmizdir ki, izobar prosesə yazsaq. İzobar prosesdə necə baş vermiş olacaq? İzobar prosesimizdə biz üçüncü izobar prosesdə. İzobar prosesdə biz bilirik ki, qazın təzyiqi nədir? Sabitdir. P bərabərdir, konstantdır. Əgər qazın təzyiqi sabitdirsə, onda biz verilən isti miqdarı üçün Q bərabərdir. Biz buradan almış olsaq, Q bərabərdir delta U üstə gəlinsin A''də. Yerinə yazıram Q bərabərdir. Onun yerinə 2'də 3 PV üstə gəlinsin. A''ın yerinə PV'dir. Bunu da 2'də 2 kimi yaza bilərəm. Onda yazıram ki, Q bərabərdir 2'də 5 PV ifadəsini almış oluram. Deməli, verilən istilik miqdarından buradan alıram ki, 2Q bərabərdir 5 PV-yə, onda 2Q bərabərdir, alıram 5 A'dır,
onda bizim A-mız buradan bərabərdir. Alırıq ki 0,4 Q-ya. Deməli, verilən istilik miqdarının 0,14, yəni 40% işin görülməsinə sərf olundu. Və yerdə qalan onda verilən istilik miqdarının, məhz istilik miqdarının 60% vurulsun 0,16 hissəsi bərabərdir nəyə? Daxili enerjinin dəyişməsinə. Yəni, verilən istilik miqdarının 60% daxili enerjinin dəyişməsinə bərabərdir. Amma bunun 40% işin görülməsinə bərabərdir. Onda bizim həmin ifadəmizə görə çıxarda bilərik ki, buradan həmçinin çıxarda bilərik ki, bizim U-muz bərabərdir 2-də 3 PV olduğundan, onda U bərabərdir. Alırıq ki, 1,5 A ştrik və A almış ola bilərik ki, bu şərti bizə almış olarıq. Deməli, onda deyirik ki, biz ən çox işimizin görülməsi eyni həcmin artırılma üçün, onda ən çox işin görülməsi bizim üçün adlandırmış olur ki, hansı prosesimizdə görüldü? İzobar prosesimizdə görülmüş oldu. Və biz burada bir də qeydləmiş oluruq ki, adiabat prosesdən danışırıq. Adiabat prosesində nəyə diqqət eləmiş olacaq? Adiabat prosesimizdə cismə əgər biz istənilən sayda, misal üçün, götürmüş olsaq ki, xaricdən istilik miqdarı almır. Qazın hər bir hissəsində verilən istilik miqdarı bərabər şəkildə paylanmış olarsa, bu artıq adlandırılmış oldu ki, adiabat prosesdir. Və termodinamikanın birinci qanununda xaricdən istilik miqdarı almayaraq, yəni termodinamikanın artıq birinci qanunda göstərilir ki, cisim xaricdən istilik miqdarı almadı adiabat prosesində və özü öz hesabına olmuş oldu. Əgər istilik miqdarı almadısa, onda bizim bu yazdığımız həmin qanunun uyğunluğa görə, həmin qanunun uyğunluğuna görə biz göstərə bilərik ki, onda bizim Q-muz bərabərdir 0-a, istilik miqdarını almadıq. Onda bizim delta U-muz bərabərdir A-ya və həmçinin delta U-muz bərabərdir mənfi A ştrik ifadəsini biz almış olarıq. Deməli, onda görünür ki, ümumiyyətlə sistemdə, yəni həcmin eyni qədər, izobar olaraq eyni qədər həcmin artırılmasında ən az işimizin görülməsi də bizə verilmiş oldu ki, adiabat prosesdə olmuş olar. Və adiabat proses sistemini vermiş oldu ki, burada ən az işimiz adiabat prosesdə görülmüş olar. Buradan yəni adiabat prosesin əyrisi ümumiyyətlə P-nin verdiyin asılılığı biz necə əsaslandıra bilərik? P-nin verdiyin asıllığında biz bilirdik ki, bu əyrimiz izoterim əyrisidir. İzoterimdən altda yerləşir sanki adiabat proses, biraz V-yə doğru daha yaxınlaşmış olur ki, bu prosesimizdə bizim adiabatın qrafikidir. Yəni izoterimdən aşağıda yerləşmiş olur. Bu adiabat proses əyrisi adlandırılmış olur. Və biz buradan ümumiyyətlə ikinci keçirik termodinamikanın ikinci qanununa. Termodinamikanın ikinci qanununda nəyə diqqət eləmiş olacağıq? Termodinamikanın ikinci qanununda cismə müəyyən qədər istilik miqdarı işçi cismi götürdü, qızdırıcıdan aldı və soyuducuya müəyyən qədər vermiş oldu ikinci qanununda və burada işçi cismi var ki, işçi cisimimiz bizim işçi cisimimiz adlandırılmış olur. Yəni cisim istilik miqdarının müəyyən bir hissəsini artır. Baxın, fikir verin. Qızdırıcıdan istilik miqdarını Q1'i aldı və bu göndərdi işçi cisimlə. İşçi cisimimiz Q1 minus Q2'dir ki, bu A'dır və bunun bir hissəsi göndərilmiş oldu soyuducuya. Soyuducu sisteminə göndərilmiş oldu. Yəni bir hissəsi işçi cisimində görülmüş oldu ki, Q1 minus Q2 A'dır bu. Onda biz alırıq ki, buradan eta bərabərdir. Həmin A'mız bölünsün Q1'ə vurulsun 100%. Onda biz buradan alırıq ki, eta bərabərdir. Q1 minus Q2 bölünsün, Q1 vurulsun 100% ifadəsini faydalı iş əmsalına almış olurum. Biz də bilirik ki, ümumiyyətlə faydalı iş əmsalımız həmişə 0-dan böyük, ümumiyyətlə 1-dən kiçik olur. Ən böyük transformasiya əmsalıdır ki, onun faydalı işi, ümumiyyətlə faydalı işini götürmüş olsaq, 96-94%-ə bərabər götürülür həmişə. Yəni faydalı işimiz həmişə onsuz da 1-dən kiçikdir. Yəni 100%-dən kiçik götürülmüş olur faydalı iş əmsalımız, faizlə göstərilmiş olsaq. Onda Q1 minus Q2 bölünsün Q1. Onda eta bərabərdir. Buradan istifadə edilir 1 minus Q2 bölünsün Q1 ifadəsindən də yaza bilərik. Və bunu istəsə bir temperaturla əvəzləyə bilərik ki, T1 minus T2 bölünsün T1. Yəni qızdırıcıya və ya soyuducuya verilən temperatur asıllığına görə. Və termodinamikanın 3-cü qanunu düzdür. Proqramdan çıxardıb əslində. Termodinamikanın 3-cü qanunu adlandırılmış olur ki, temperaturun kəskin şəkildə azalması, yəni azalması artıq burada şəkil dəyişmə verir. Şəkil dəyişmə entropiyadır. Yəni temperaturun kəskin şəkildə soyudulması zamanı artıq biz burada almış oluruq
entropiyanı şəkil dəyişməni almış oluruq ki, bu termodinamikanın 3-cü qanunu adlandırılır və buna görə Carnot düsturları var əslində. Yəni bu biraz biz olimpiyada xarakterli hissələrdir ki, lazım olan hissələrdir. Onlardan inşallah biz proqramı tam qutara bilsək, keçəcəyik. Bizim bir də dərsimiz əsas doymuş buxarla bərk cisimləri, yəqin ki, ikisini bir yerdə izahını verəcəm Van der Waals-da. Onu da inşallah həftənin birinci günü, Allah deyən olsun, onun yarısında onun izahını verəcəyik. Ondan sonra birinci səni qutarıb, 5-ci gündən inşallah hardan testlərimiz qalmışdırsa, həmin testlərin bir-bir izahını verəcəyik. 5-ci gündən aerodinamikada qalmışdıq. Oradan bu izahını verəcəyik. Bir də əvvəlki dərslərimizdən hansı testlərimiz durursa, həmin testlərin bir-bir izahını verəcəyik. İşarə qoyarkən kimin nəsə olursa Messenger bölməsində də yaza bilər ki, birinci səni inşallah gələn həftə fevralın axırında birinci səni tamamilə qutarırıq. Ondan sonra keçirik ikinci hissəyə. Uğurlar diqqətiniz üçün, sağ olun. Yəni bu qədər qısa bir dərs idi bu termodinamika. Hər birinizə uğur arzulayıram. İstifadə edirsiniz, təşəkkür yazırsınız. Ortada bir müddət yenə deyirəm, ola bilmədim. Çox üzr istəyirəm buna görə, amma proqramı inşallah çatdıracaq fevralın axırına, Allah deyən olsun. Birinci səni qutararıq. Ondan sonra ikinci isə tez bir zamanda qutarmış olacaq təbii ki. Sağ olun diqqətiniz üçün.